Ne kadar maaşlar? 450 manat. 2000'den çok. 600 manat. 600 manat. 1000 manat. Bakı Şəhər Statistika İdarəsinin yaydığı məlumata görə 2023-cü ilin yanvar-iyul aylarında paytaxtda orta aylıq əmək haqqı 1200 manata yaxın olub. Ölkə üzrə isə bu göstərici 925 manat təşkil edib. Mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, eləcə də informasiya və rabitə sahələrində orta aylıq əmək haqqı daha yüksəkdir. Maraqlıdır, orta əmək haqqı necə hesablanır? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron portalının alt sistemində bütün muzla çalışanlar üçün əmək müqavilələri yerləşdirilir. Müqavilənin bağlanma tarixi, müqavilədə nəzərdə tutulan iş saatları və s. bütün parametrləri öz əksini tapır və eyni zamanda əmək haqqının məbləği. Və iş saatları da nəzərə alınmağla orta aylıq sahələr üzrə iş saatları müəyyən edilir və dolayısıyla bütövlükdə ay ərzində ödənilmiş əmək haqqı və çalışanların sayı məlum olduğu üçün orta aylıq əmək haqqı tapılır. Ekspert hesab edir ki, əmək bazarında əmək haqqı səviyyəsini müqayisə eləmək üçün orta yox, median göstəricidən istifadə eləmək daha uyğundur. Median əmək haqqı göstəricisi işləyənlərin 50%-nin hansı səviyyəyə qədər maaş almasına görə müəyyən edilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən isə bildirildi ki, hazırda ölkə üzrə median əmək haqqı 480 manatdır. Bu isə o deməkdir ki, ölkə üzrə çalışanların yarısının maaşı bu göstəricidən aşağıdır.